ve selamlar. Eğer siz 5 gün dalbadal işe gelirsinizsə, deməli bugün həftənin cümə günüdür. Mən Mıtırışıdan xahiş edirəm, söhbət Milli Tele Radio Şurasından gedir. Mən Mıtırışıdan artıq dərəcədə xahiş edirəm, bunu stat kimi qəbul eləsinlər. Yəni, rus dilində danışma niyyətimiz yoxdur. Pizza dedin, mənim Kannibal Lecter'ın ən xoşdalığı qrup yadıma düşdü. Hazırdır o. Pizza qrupu. Heç kim üçün sir deyil ki, mən və Sean Justin Bieber'ın böyük pərəstişkarlarıyıq. Bir ara Justin Bieber mahnılarda qulaq asmırdım, bilərək. Çünki qorxurdum ki, qulaq asıb sevəcəm. Fikir ver. Mahnıları. Ve bir defa kulağı astım. Ne oldu? Öyle de oldu. Will Smith. Ben gördüz orada. Masofkaya bakmırdım sözünü açıyor. Yok masofkaya yok. Teklif veririm ona zeng bırak. Niye? Beni daha gözlemem. Garaj. Bura sür.